atasını qəsdən öldürməkdə şübhəli bilinən şəxs tutulub. Astara rayon prokurorluğundan bildirilib ki, avqustun 1-də Astara rayonunun Çürkəş kənd sakini 1952-ci il təvəllüdlü Qubad Əliyevin yaşadığı evdə kəsilmiş-deşilmiş xəsarətlərdən ölməsi faktı ilə bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. İstintaq əməliyyat tədbirləri nəticəsində cinayətin zərər çəkmişin qızı 1987-ci il təvəllüdlü Ruhəngiz Əliyeva tərəfindən şəxsi münasibətlər zəminində törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Ruhəngiz Əliyeva rayon prokurorluğunun qərarı əsasında şübhəli şəxs qismində tutulub. İbtidai istintaq davam etdirilir. Xatırladaq ki, ötən gün Qubad Əliyevin öz oğlu tərəfindən qətlə yetirilməsi ilə bağlı xəbərlər yayılsa da, onun qohumları APATV-yə müsahibələrində mərhumun qız övladı tərəfindən qətlə yetirildiyindən şübhələndiklərini bildirmişdilər.